Salam. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Maşın kanalı açdı, qadın və kişi suda boğularaq öldü. Kürdəmirdə keçmiş hərdən vəhşilik həyat yoldaşının üstünə benzin tökərək yandırdı. Yaşayış binalarına daxil olub 7 velosiped oğurladı. Velosiped oğurlayıb, fadalı şəxsə satmışam. Bakıda kişiyə 6 bıçaq zərbəsi vurdular. Həyətyanı sayəsində çətənək yolları yetişdirdi. Üçləndə bu törədə var. Vətəndaşa hücum edildi. Telefonu, pulu və köynəyi əlindən alındı. İtalyanda avtomobil kanalı açdı. 2 nəfər boğuldu. Neftçala rayonunun Surra kəndində yerləşən fermer təsərrüfatında çalışan Bakı sakini 57 yaşlı Qalib Əkbəroğlu Əhmədov idarə etdiyi furqon tipli avtomobili kanalı aşıb. Nəticədə sürücü və avtomobildə olan qadın Biləsuvar rayon sakini suda boğularaq ölüblər. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin və Muğan regional mərkəzinin axtarış xilas etmə qrupları cəlb olunub. Regional mərkəzin qüvvə və vasitələrinin köməkliyi ilə avtomobil kanaldan çıxarılıb. İçərisində aşkarlanan şəxslər sürücünün və qadının meydi aidiyyatı üzrə təhvil verilib. Eyni zamanda xidmətin dalğıç axtarış qrupu tərəfindən su kanalında axtarış işləri aparılıb. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Yaşayış binalarından velosipedləri oğurlayan şəxslər saxlanılıb. Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində əvvəllər məhkum olunmuş Göyçay rayon sakini Elbrus Məmmədov tutulub. Araşdırma zamanı onun binaların dəhlizlərində və yardımçı otaqlarında saxlanılan 7 velosiped oğurladığı məlum olub. Elbrus Məmmədov oğurladığı velosipedləri isə tanışı Sabunçu rayon sakini Fuad Əhmədova satıb. Polis əməkdaşları tərəfindən saxlanılan Fuad Əhmədovun Maşdağa qəsəbəsi yerləşən evinə baxış zamanı oğurluq velosipedlərdən 6-sı aşkar olunaraq maddi sübut kimi götürülüb. Oğurluq velosipedin digəri isə Fuad Əhmədov tərəfindən paytaxt sakini Rəhim Kərimova satılıb. Narkotik sadə elədiyimə görə əvvəllər məhkum olmuş. Velosiped oğurlayıb Fuad adlı şəxsə satmışam. Digər 2 velosipedi Tural adlı şəxs mənə gətirib, mən də Fuad adlı şəxsə barıb satmışam. Əvvəllər tanıdığım Elmur adlı şəxsdən şəxsi istifadə üçün 2 balaca, 1 böyük velosiped almışam. Oğurluq olduğunu bilməmişəm, sonradan bilmişəm. Faktla bağlı 5-ci polis bölməsində toplanan materiallar araşdırılması üçün Binəqədi rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətrafında əməliyyat axtarış və istintak tədbirləri davam etdirilir. Bakıda vətəndaşa qarşı quldurluq olub. Həmin şəxslər vətəndaşın pulunu, mobil telefonu ilə yanaşı, hətta köynəyini də əlindən alıblar. Hadisə paytaxtın Nizami rayonu Rüstəmov küçəsi 66 ünvanının qarşısında baş verib. Bakı şəhər sakini Şəhriyar İlqaroğlu Zülfüqarzadə həmin ünvanın qarşısında 3 nəfər tanımadığı şəxsin hücumuna məruz qalıb. Naməlum şəxslər ona zor tətbiq etməklə 109 manatını, mobil telefonunu və köynəyini alıb hadisə yerindən uzaqlaşıblar. Faktla bağlı Nizami rayon polis idarəsində cinayət işi başlanılıb. Hadisəni törədən şəxslərin müəyyən edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Kürdəmirdə keçmiş ərdən vəhşilik həyat yoldaşının üstünə benzin tökərək yandırdı. Kürdəmir rayonunda qatın intihara cəhd edib, o yüzünü yandıraraq öldürmək istəyib. Hadisə rayonun Muğanlı kəndində qeydə alınıb. Kənd sakini 24 yaşlı Şura İslamqızı Əmirova yaşadığı evdə hamamın ocağını yandırarkən ocağa dizel əvəzinə benzin yanacağı töküb. Nəticədə qəfildən alov onu ağışına alıb. Yaralı yaxınlarının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlər ona 3-cü dərəcəli yanıq diaqnozu qoyublar. Başın, üzrün, ətraflarının, arıq kürək nahiyyəsinin, dış qəfəsinin nahiyyəsinin, tüzvəzlərinin, hər iki yuxarı ətrafının, üçüncü, beyin dördüncü zərzəli yanıqla xəstəxanaya gətirilib. Xəstəndəcə son dərəcə ağırdır, ağır qiymətləndirilir. Xəstə daxil olarkən yarı quşdurdaydı, durum ifadələri üçün nə olduğunu və bir icazə gəlbilməyib. Vəziyyət ağır qiymətləndirildiyindən o Bakıdakı xəstəxanalardan birinə göndərilib. Gəldim elə evə, mamasını da papanıza girdi. Gəldi, dedim ki, hamam yandır, sabah yaxaladı. Köynədən qalma benzi var, deyib, oradan peçilə şey eləyib, bir gözün dediyin deyib. Bir də mənim həyat dedim, qışqırısını işitdi. Gəldim köynədən gördük yanır, benzindən də işitdiniz yanıb, hə? Benzin idi, bəli.
Özü dediği ya benzinden yandı. Özü yol gələndə deyib, mən özüm gördüm də gözlədim. Qadın Bakıda özünə gəlib, orada deyib ki, əri üstünə benzin töküb yandırıb, onu qəsdən öldürmək istəyib. Onlar boşanma ərəfəsində olublar. Sözləri düz gəlməyib. Kişi isə qisas almaq üçün bu yola əl atıb. Gördüyünüz kimi, heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.